Kanalımıza müraciət edən ictimai vəkil Samir Zeynalov, həbsdə olan sabiq deputat Hüseyn Abdullayevin dayısı oğlu bəstəkar Tural Bayraməliyevin etibarnaməsi əsasında sözü gedən şəxsin üzləşdiyi problemlərdən danışıb. Onun sözlərinə görə Tural Bayraməliyev ortağı Şədiyə Salihlinin şikayəti əsasında 5 avqust 2020-ci il tarixində Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Ramil Allahverdiyevanın qərarı ilə dələduzluqda təqsirli bilinərək 8 il azadlıqdan məhrum etmə cəzası alıb. Samir Zeynalov deyir ki, çoxsaylı faktlar və məhkəmələrə müraciətləri əsasında Şədiyə Salihlinin evli olduğu halda subay olaraq saxta sənəd hazırlatdığını və bankdan 450 min manat vəsait kredit götürdüyünü, məbləğin ödənilməsinə zamin göstərilən Tural Bayraməliyevin sözü gedən məbləğin 300 min manatdan çoxunu ödədiyini ortaya çıxarıb. Lakin şikayətlərinə baxmayaraq təmsilçisi olduğu şəxsin həbs müddətindən yalnız 2 ay 19 gün azaldılıb. Təfərrüatlar video reportajda. Mən ictimai vəkil Samir Zeynalov. Deməli, hazırda qanunsuz həbs həyatı yaşayan sabiq deputat Hüseyn Abdullayevin dayısı oğlu olan Bayraməliyev Tural Aslanoğlunun etibarnamə üzrə səlahiyyətli nümayəndəsiyəm. Tural Bayraməliyev nədə təqsirli bilinib və nəyə görə bugünkü günə qədər məhkum həyatı yaşayır? İlk öncə bu barədə qısa olaraq bir məlumat vermək istəyərdim. Deməli, nümayəndəsi olduğum şəxs Bayraməliyev Tural Aslanoğlu 5 avqust 2020-ci tarixdə Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Ramel Allahverdiyevanın çıxardığı hökmlə Cinayət Məcəlləsinin 178.3.2-ci maddəsi ilə təqsirli bilinərək heç bir sübut, heç bir faktiki əsas, mötəbər əsas olmadan 8 il müddətinə azadlıqdan məhrum edilmişdir. Onun bugün məhkum həyatı yaşamasına, onun həbs edilməsinə baiskar isə Dövlət Gömrük Komitəsinin sabiq sədri Aydın Əliyevin baldızı və həmin komitənin sabiq deməli gömrük xidməti polkovniki Salihli Şədiyə Arif qızıdır. Yəni bu iş üzrə o zərər çəkmiş şəxs qismində tanınıb ki, güya Tural Bayraməliyev bu şəxsin əmlakını, pul vəsaitini onun etibarından sui-istifadə etməklə ələ keçirib. Lakin ortada heç bir fakt-sübut yoxdur. Bu məsələ ilə bağlı qısa xülasə olaraq bir şey nəzərdə çatdırmaq istəyərdim ki, Tural Bayraməliyevlə bu şəxs arasında bircə biznes ortaqlığı olub. Və önəmli epizodlardan biri isə ondan ibarətdir ki, Şədiyə Salihli EC Bankdan 450 min manat həddində kredit götürüb, kredit məbləği əldə edib, bu bircə biznes ortaqlığının həyata keçirilməsi məqsədi ilə həmin məbləğin hardasa 300 min manatdan çoxunu bu müqavirə üzrə zamin qismində öz əmlakları ilə bərabər tanınmış, yəni onun əmlakları da ipoteka müqavirəsinin predmeti qismində çıxış ediblər bu müqavirə ilə bağlı. Tural Bayraməliyev tərəfindən ödənib. Yəni, bu müqavirə üzrə zamin Tural Bayraməliyev olub, borçlu isə Şədiyə Salihli olub. Amma bugünkü gündə Şədiyə Salihli borçlu olaraq çöldədir, zamin olaraq öz öhdəliyini üzürlü səbəblərdən dolayı yerinə yetirə bilməyən Tural Bayraməliyev isə həbsdədir. Və o dələduzluqda ittiham edilib, qeyd etdiyim kimi. Bakı Apellyasiya Məhkəməsinin 7 may 2021-ci tarixli qərarını maraqlı şəxslərin buradan diqqətinə çatdırıram. Bu qərarda önəmli olan məqam nədən ibarətdir? Hansı ki, baxın, bu qərar Bakı Ağır Cinayətlər Məhkəməsində deməli, çıxarılmış hökmün, işin, araşdırmanın predmeti olmayıb. Ona görə ki, bu deməli, qərar 7 may 2021-ci tarixdə qəbul olunub, Bakı Ağır Cinayətlər Məhkəməsində isə sözü gedən hökm 5 avqust 2020-ci tarixdə qəbul olunub. Həmin bu qərarda, bu deməli, daha dəqiq desək, qətnamədə açıq-açıqcasına qeyd olunur ki, Şədiyə Salihli özü həmin kredit müqaviləsinin rəsmiləşməsində, yəni bankdan həmin məbləğin, 450 min manat dəyərində məbləğin alınmasında maraqlı olub və bunun üçün, baxın, burada açıq-açıq yazılır, burada heç bir böhtan yoxdur. Maraqlı şəxslər hər biri diqqətlə izləyə bilərlər. Açıq-açıq görünür ki, Şədiyə Salihlə bu kredit müqaviləsinin rəsmiləşməsi zamanı saxta sənədlərdən istifadə edilib. Yəni, onun əməlində Cinayət Məcəlləsinin 320-ci maddəsinin tərkib əlaməti açıq-açıq mövcuddur. Nə edib bu adam? Deməli,
faktiki olarak evli olmasına bakmayarak subay olması hakkında pasport elde edip. Həmin bu şəxsiyyət vəsiqəsi vasitəsilə, yəni subay olması hakkında olan şəxsiyyət vəsiqəsi vasitəsilə bu kredit müqaviləsinin rəsmiləşməsinə, o kredit müqaviləsinin təminatı olarak ipoteka müqaviləsinin rəsmiləşməsinə nail olub. Və sonradan onun həyat yoldaşı həmin o müqavilənin, ipoteka müqaviləsinin etibarsız hesab edilməsi tələbi barədə məhkəməyə müraciət edib, Yasamal rayon məhkəməsi onun həyat yoldaşının iddiasını təmin etsə də, Şədiyə Salihinin əməllərində dərəcüzlük əməlləri, saxtakarlıq faktı olduğundan dolayı uzun sürən məhkəmə proseslərindən sonra Bakı Apellyasiya Məhkəməsi, birinci instansiya məhkəməsinin çıxardığı o qətnaməni ləğv etmiş və iş üzrə yeni qətnamə qəbul etmişdir. Və həmin bu qətnamə də, hansı ki, baxın, bu qətnamə də açıq-açıq təsvir olunur ki, Şədiyə Salihli həmin bu məbləğin, sözü gedən məbləğin əldə edilməsindən maraqlı olub, bu qərar Azərbaycan Respublikasının Ali Məhkəməsinin mülkü kolleqiyasının tərəfindən 1 noyabr 2021-ci tarixdə qüvvəsində saxlanılmışdır. Bu da o deməkdir ki, artıq Tural Bayram Əliyev də, Şədiyə Salihli də həmin o 450 min manatla bağlı bircə öhdəlik daşıyırlar. Yəni, hər ikisi burada artıq borçludurlar. Hər ikisinin müvafiq bir öhdəliyi var bank qarşısında. Və həmin öhdəliyin də miqdarı bugünə olan məlumata əsasən 172 min manat təşkil edir. Həm Şədiyə Salihli orada öz əmlakçılarını girov qismində tanıtdırıb və həmçinin də Tural Bayram Əliyev. İndi burada dərəcüzlüğün əlaməti harada görünür? Nəyə görə Tural Bayram Əliyev? Nəyə görə bu gənc bəstəkar, istedadlı bəstəkar bugünkü gündə məhkum həyatı yaşamalıdır? Artıq o 4 ildir ki, həbsdədir. Borçlu çöldədir. Həmin o iş üzrə zamin durmuş şəxs isə İçəridədir. Özü bugünkü gündə də, həbsdə olduğu müddətdə orada mahnılar bəstələyir. Tanınmış müğənnilərə, adlarını da çəkə bilərəm buradan, Damlaya, Günay İbrahimliyə, Röyəyə, Aygün Kazımovaya, Nadir Qafarzadə kimi tanınmış sənət adamlarına hər kəsin eşitdiyi, zövq duyduğu mahnılar bəstələyib bu adam. Bu şəxsin siyasi ambisiyaları da olmayıb. Dövlətinə, dövlətçiliyinə xidmət edən bir insan olub. Xeyriyyəçilik fəaliyyətinə məşğul olub. Öz ziyalılıq nümunəsini bu cəmiyyətdə ortaya qoyub. Amma bugünkü günə bu gənc bir adam həbs həyatı yaşayır. Qanunsuz yerə. Tural'ın işində də önəmli faktor, yəni onun həbs olunmasında önəmli faktor ədalətli məhkəmə araşdırmasının olmamasıdır. Təbii ki, burada vəkillərin də bir məsuliyyət payı var. O vəkillərdən biri də Ceyhun Yusufovdur. Onunla bağlı da biz, deməli, Vəkillər kolleqiyasından şikayət etmişik və Ceyhun Yusufa bir vəkil olaraq Tural Bayram Əliyevin həqiqətən də günahsız olduğunu bildiyindən dolayı o bu barədə onun anasına, yəni yaxın qohumuna bəraət alacağı vədini vermiş, lakin bu vədinə əməl etməmiş və nəticə itibarilə zərər çəkən yenə də Tural Bayram Əliyev olmuşdur. Yəni, bu baxımdan Tural Bayram Əliyev həm ədalətli məhkəmə araşdırması hüququndan məhrum olmuş, yəni, məhkəmədə onun hüquqlarının, azadlıqlarının qorunmasına heç bir təminat verilməmiş və eləcə də bu hüququn təminatına gətirib çıxardacaq keyfiyyətli hüquqi yardımdan, yəni Azərbaycan Respublikasının Konstitusiyasının 61-ci maddəsində təsbit olunmuş hüququndan məhrum olunmuşdur. Və Azərbaycan Respublikası Ali Məhkəməsinin 16 dekabr 2021-ci tarixli yekun qərarı ilə Tural Bayram Əliyev həbsdən azad edilməmiş, onun yalnız həbs müddətindən 2 ay 19 gün azaldılmışdır. Məsələ ilə bağlı mövqe öyrənmək üçün Şədiyə Salihliyə aid olduğu bildirilən nömrə ilə əlaqə saxlamağa çalışdıq, lakin zəng çatmadı. Qeyd edək ki, qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.